Assalomu alaykum aziz teletomoshabinlar. Bag'ri keng diyor ko'rsatuvining doimiy muxlislari. Siz bilan ko'rsatuvimiz bahonasida yana diydorlashib turganimizdan benihoya xursandmiz. Ma'lumki, yurtimizda Ozarbayjon madaniyati va adabiyot kunlari bo'lib o'tmoqda. Shu munosabat bilan poytaxtimizdagi Haydar Aliyev nomidagi Ozarbayjon madaniyat markazida bir qator tadbirlar tashkil etildi. Bugungi ko'rsatuvimizda ana shu tadbirlar tafsiloti haqida so'z yuritamiz. Poytaxtimizdagi Haydar Aliyev nomidagi Ozarbayjon madaniyat markazi madaniy ma'rifiy tadbirlar o'tkazishda doim faoldir. Markaz tashabbusi bilan tashkil etilgan mazkur tadbir juda ko'tarinki ruhda boshlandi. Ozarbayjon millatiga mansub yurtdoshimiz, iste'dodli sozanda Ilhom Abdullayevning kuylari markazga tashrif buyurgan barchaga birdek yaxshi kayfiyat bag'ishladi. Biz biləmiz ki, Özbekistandakı Haydar Aliyev namidəqi Azərbaycan Mədəniyyət Mərkəzinin laqəsi bilən qardaş məmləkətdə Azərbaycan Mədəniyyəti və Ədəbiyyəti günləri bölüb ötməkdə və bugün biz Azərbaycan Mədəniyyət Mərkəzində bu tədbirlərin yekunlaş mərasimini təşkil etdik. Əlbəttə, şunaqa tədbirlərin əsas məqsədi Azərbaycan və Özbekistan ortasındakı dostluq, dostyana əlaqələri rivaclandırış və müstəhkəmləşdiriş. Azərbaycan Mədəniyyət Mərkəzinin laqəsi bilən və Özbekistanda utqazılgən Azərbaycan Mədəniyyət və Ədəbiyyat günləri dairəsində Özbekistanın Sırdariya vilayətinin Gülüstan şəhərində Mədəniyyət və Ədəbiyyat günlərinin rəsmi açılış mərasimi utqazılgən və bu tədbir dairəsində Azərbaycanlı sənətçilərin iştirakı bilən çıraylı bir konsert proqramı, konsert dəsturu utqazıldı. Gülüstanda Azərbaycan milli libaslarının moda kurqazmasını təqdim etdik. Tarixdan ma'lumki, O'zbek va Ozarbayjon xalqlarining qadim va boy qardoshlik aloqalari mavjud. Siyosiy va iqtisodiy, madaniy va ma'rifiy sohadagi do'stona munosabatlar bugun ham izchil davom etmoqda. Bu esa ikki buyuk xalq orasidan yetishib chiqqan ijod ahlining o'zaro fikr almashishi, bordi-keldi qilishi, tariximiz va madaniyatimiz haqida o'lmas asarlar yaralishiga sabab bo'lmoqda. Aynan shu holat ko'plab tarixiy asarlari bilan o'zbek xalqining sevimli yozuvchisiga aylanib ulgurgan Yunus Og'uz ijodiga ham turtki bermoqda. Ozarbayjon madaniyati va adabiyoti haftaligi doirasida Yunus Og'uzning o'zbek tilida nashr etilgan Ovchi romanining taqdimoti bo'lib o'tdi. Bugünkü təqdimat mərasimi ötkəzilgən kitab Azərbaycan yazıcı Yunus Oğuz'un Azərbaycanda vətənin azadlığı üçün öz canlarını fəda qılgən şəhidlərə bağışlanan. Əlbəttə, şunaqa kitablar, şunaqa əsərlər xalqımız üçün cüda mühüm əhəmiyyətli, çünki bu gələcək əvlatlar üçün, gələcək nəsillər üçün onların vətəni sevmək, vətənə məhəbbətini müstəhkəmləş üçün cüda əhəmiyyətli. Ovçu biraz ağır romandır əslində. Reinkarnasiya deyilən bir ədəbi üsul var. Məsələn, ovçuda muradların, min ilin muradların yığdım bir yerə. Sonda torpağını azad etmək istəyən bir milli qəhrəmanımız haqqında o min ilin muradları gəldilər sonda bir murad altında torpaqlarını azad etmək. O, vətənpərvərlikdir. Torpağını, vətənini sevməkdir. O, təkcə özbək xalqına da lazımdır ki, bax, belə bir vətənpərvərlər var. Thank you.
insaniyyəti bir dostu var, bir kitab. O, bizdə qədimi dostumuz və zamandaş dostumuz. Özbek ədəbiyyatımızda klasika durdonaları var, zamanəvi ədəbiyyatımızda gözəl əsərlər var, antologiyalar var. Bunlar da biz oxuyumuz, qanaat qılamız, ləkin qaxı da özümüzdə qardaş xalqlar ədəbiyyatı gəbir, çıralı muhtajlıq sizəmizdə. Mənəşi muhtajlıqımızda, mənə Respublikəmizdə açılgən cüdə köpləb mədəniyyət mərkəzləri, kitablar bilən, tərcümələr bilən, Bizgə hədiyələr yetişəyəbdi də, mənə şünləyə tədbirlərdən biri, mənə Haydar Aliyev namıdəki Azərbaycan Mədəniyyət Mərkəzidə, Azərbaycanın bugünkü tanıqlı yazıçılardan biri, Yunus Oğuzunin Avşı Ramanı təqdimatı bolub ıddı. Ədəbiyyat şünləyə söz sənəti ki, o millət davlat tanıləməydi. Yəki millətdə davlatı qətdək çiçəkə xəm əcərətəlməydi də. Mənə şü məsələlər bilən yandaşkənimizdə Yunus Oğuzlu Avçı əsarı ədəbiyyatının iştimai vazifəsi bacarılədi deyən axəndiyən bizgə bildirədi. Səbəbi ki, Yunus Oğuz bəttə mənəvi cəsarət bilən, nə fəqat oddi insanlar, şəxidlər obrazı, Azərbaycan xalqıda keçkən vaqiyələr, davr vaqiyələri, utmuşdəki vaqiyələrini kursatış bilən birgə, Hükümət rəhbərlərini həm obrazını alıb qırgən, onlarını tarixi bədi ləbxələrdə bədi təlqin qılgən. Əsərini Özbek dilgə Gülbahar Aşurova tərcümə qılgən. Avçı romanını tərcümə qılış cərəyonda. Mən Yunus Oğuzning umən icadkarlik, yazıçilik maharətiyə qayıl qaldım deyib əyətə aləmən. Şu roman qəhrəmanları bilən bir gəlikdə həyəcən getişdim. Şu roman qəhrəmanları bilən bir gəlikdə ıstırab çəkdim. Şu roman qəhrəmanları bilən nin halatı bilən sevindim. Və bir onəlik, əyəllik ıstırabı bilən əşə vətən üçün canını qurban qılgən Murat Mirzayevnin əşə axır geç vətən üçün canını fida qılış səxnəsində qoylarımdan haqiqətdən həm yaş çıxdı. Basarını oxuyan oxucular, Uzbekistan yaşları həm yana da vətənini sevişi, tinçiliknin qədirgə yedişi, əsrəşimiz gələkliyə ürgətədi. Yunus Oğuz öz əsərləri bilən Azərbaycan ədəbiyyatı xəzinəsiyə münasib xüsə qoşub gəlməkdə. Yazıcı Atilla, Nadir Şah, Amir Timur, Şah Taxmasib, Malike və Cadugər, Sultan Alp Arslan, Atabik Eldengiz kəbi köpləb tarixi romanları bilən Özbek kitabxanlərgə yaxşı tanışdır. Yunus Oğuz 2012-ci ildə Taşkənddə onun Əmir Teymur namlı kitabı nəşr etilgən və Özbekistan kitabxanları Yunus Oğuzu bu əsər bilən tanıyadı və sevədi. Başqa türki millətlər qatarı Özbek xalqı xal. Dünya sivilizasiyasigə ülkən xüsə qoşkən, büyük tarix yaratkən. Mən Özbeklərinin tarixini öz tarixim deyib biləmən. Uluq sərkərdə və xükümran Amir Temur xaqıdəgi romanım, Özbek xalqının şanlı tarixigə ixtiramım ifadəsidir. Yunus Oğuz Yunus Oğuz 1960-cı ili Azərbaycanın Şirvan şəxrədə dünyaya gildi. Qobləb yazıcı və şairlərini, sənətkarlarını kəmalgə yetkəzgən Uşbu Mucəz şəxər yaş Yunus qalbədə Türkiyə xalqlar ədəbiyyatını, tarixini orgənişgə bulgən küçülü istəknin toquluşuqə səbəb boldı. Nəticədə bulğusu ədib, dünya tarixidə yarqın iz qaldırgən tarixi şəxslərinin xəyatı və icadıgə, ularının əsərlərgə muhabbat ruhu da vayəgə etdi. Yazıcı 1988-ci ili Rostov Davlat Universitetinin fəlsəfə fakültetini bitirgən. Qob illər Azərbaycan Fənlər Akademiyasıda fəaliyyət yürütkən icadkar, aynı payıdda Olaylar, yəni Xabarlar Axbarat Agentliginin rəhbəri, qaləversə, şu namdagi qazetənin baş müxariri vazifəsində işləb gəlməkdə. Elə bildim ki, Özbekistan Daha Bakıda yaşamıram, Özbekistanda yaşayıram, doğrusu. Amma bütün dünyanın bir dildə danışan insanları, bir kökü, etnik kökənliyi bir olan insanları, elə Özbekistan da bizimdir, Azərbaycan da bizimdir, Türkiyə də bizimdir, Orta Asiyada nə qədər dövlətlər var, hamısı bizimdir, Qazaxıstan da bizimdir, Yakutiya da bizimdir. Amma biz onun üçün yaşayırıq. Bayaq mən bir çıxışımda bir söz dedim. Turana qılıncdan daha kəskin ulu qüvvət, yalnız mədəniyyət, mədəniyyət, mədəniyyət. Yəni, biz mədəniyyətimizlə bir yerdə daha gözəl olacaq, amma birgə mədəniyyətimizlə daha möhtəşəm olacaq. Yəni,
eyni mədəniyyətin, eyni dili, eyni dinin daşıyıcıları daha möhtəşəm olarlar. Bizim başqa bir şeyimiz yox. Yalnız mədəniyyət, mədəniyyət və mədəniyyət. Bir də sevgi. Xalqımıza sevgi, millətimizə sevgi. Və salam. Ushbu madaniy ma'rifiy tadbirga markaz qoshida tashkil etilgan Ozarbayjon qizlari ansamblining rang-barang chiqishlari fayz bag'ishlab turdi. Təbii, təşəkkür edirəm Azərbaycan Mədəniyyət Mərkəzinə, Azərbaycan səfirliyinə təbii təşəkkür edirəm. Özbəkistanın bilim adamlarına, akademiklərinə, alimlərinə təşəkkür edirəm. Gülbahar xanıma təşəkkür edirəm. Təbii, daha çox Özbəkistan elm adamlarına təşəkkür edirəm ki, bugün gəldilər, bizim tədbiri daha da gözəlləndirdilər, rövləngləndirdilər. Ovchi romanining taqdimoti Yunus Og'uz uchun chinakam tarixiy kun bo'ldi deyish mumkin. Sababi u Turon akademiyasi akademigi etib qabul qilindi. Yozuvchi o'z quvonchini biz bilan o'rtoqlashdi. Tashakkur ederim. Bu mənim üçün böyük şərəfdir. Əslində hər adama vermirlər akademik adın. Və akademik olmaq da üzərimizə daha böyük bir məsuliyyət qoyur. Yəni, özünü akademik kimi aparmaq. Yəni, daha çox yazmaq. Hər gələndə yenilik. Özbəkistan daha doğma olur. Hiss edirsən ki, Özbəkistan daha doğmadır. Bax, sizin kimi insanlarla söhbət edirəm, doğmalaşırıq. Yəni, mən burada özümü yad hiss etmirəm. Bugun yurtimizda kitob va kitobxonlik mavzusiga davlat siyosati darajasida e'tibor qaratilmoqda. Aslida ham yaxshi kitoblar targ'iboti bugungidek shiddatli davrning kechiktirib bo'lmaydigan muhim vazifalardan biridir. Zero inson ruhiyatiga quvvat beruvchi, uning o'tmishi va tarixidan haqqoniy ma'lumotlar ulashuvchi, qolaversa inson qalbida ezgu ishlarga rag'bat uyg'otuvchi asarlarni o'z o'quvchilariga yetkazish mas'uliyatli va savobli vazifadir. Bu borada tashabbus ko'rsatib, ziyo tarqatishdek savobli ishga bosh qo'shayotgan Yunus Og'uzdan o'rnak olsa arziydi. Gəlir artıq Səfəvi şeyxidir. Onu yazdım, bitirdim. İndi burada tərcüməsini bəkləyərik, gözləyərik. Amma sonrasın Gülnaz xanım sağ olsun, professor Gülnaz xanım mənə Nəvai haqqında gözəl kitablar gətirdi. Çox güman ki, Nəvai haqqında bir şeylər yazacaq. Vətəni sevmək. Yalnız sevmək. Hər kəsə sevgi arzulayıram. Hər kəsə xoş duyğu arzulayıram ki, yanlarında, onların yanında həmişə sevgili, sevdiyi insanlar olsun. Hörmət etdiyi insanlar olsun. Əsas da odur ki, təkcə vətən deyiləndə düşünməsinlər ki, vətən mənə neyini. Düşünsünlər ki, sən vətənə neyinəmsən.
Tadbirda mehmon sifatida ishtirok etgan Chirchiq shahar Sog'diyon tojik milliy madaniy markazi a'zolari ham faol qatnashdi. Ular o'zlarining musiqiy chiqishlari bilan mehmonlar ko'nglini shod etishdi. Ey tozani holi sabzi dolona yema. Ey tozani holi sabzi dolona yema. Ey jangale sarzada az xona yema. Ozarbayjon madaniyati va adabiyoti kunlari doirasida tashkil etilgan ushbu adabiy kechada yangilangan kuy-qo'shiqlar, jozibali raqslar kechaga o'zgacha mazmun bag'ishladi. Tarixiy mavzudagi asarlarning mahoratli muallifi, zamonaviy Ozarbayjon adabiyotining ko'rkam vakili hamda O'zbekistonda o'zbek tilida nashr qilingan Amir Temur nomli ikki kitobdan iborat dialogiyasi bilan tanilgan qadrli yozuvchimiz Yunus O'g'izning ijodiga baraka, omad tilab qolamiz. Adibning Ozarbayjon tilidan o'zbek tiliga Gulbahor Ashurova tomonidan tarjima qilingan Ovchi asari haqidagi yuqorida bayon qilingan fikrlarimizni esa Hazrat Alisher Navoiyning shoh bayti bilan xulosalaymiz, dedi tadbir so'ngida filologiya fanlari nomzodi Burobiya Rajabova. Olam ahli bilingiz kim? Ish emas dushmanlik, yor o'ling bir-biringizgaki erur yorliq ish. Mavjud bo'lmasaydi olamda agar o'ylab topar edim Ozarbayjonni deganda O'zbekiston xalq shoiri Abdulla Oripov. Guvohi bo'lganingizdek, Ozarbayjon madaniyati va adabiyoti kunlari doirasida tashkil etilgan bugungi madaniy ma'rifiy tadbir juda ham fayzli o'tdi. Azizlar, shuning bilan ko'rsatuvimizga ajratilgan vaqt ham o'z nihoyasiga yetib bormoqda. Siz bilan Bag'rikeng diyor ko'rsatuvining keyingi sonlarida ko'rishguncha sog' va omon bo'ling deb qolamiz.